Şərq Türkistan hamımızın adını. Aziz Şərq Türkistanlıqlar. Birinci oktyabr. Şərq Türkistanın əsarətə düşkənlikiyə. 70 il buludu. Bu əsarətə toxta. Yitər diş üçün. Birinci oktyabr Xitay konsulxanası aldıda bilmiz. Siz nəmə bu müqəddəs karvanda bolsanız da ümid qılmız. Çünki bu vətən hamımızın vətəni. Assalamu alaykum. Ata ana qahədilər. Birinci oktyabr əziz vətənim Şərq Türkistan əsarətdə qalğan bir gün. 70 illik əsarətlik tarixə xatirə bilişkə əmimiznin məsuliyyəti var. Ata aka hədi verəm. 70 illik əsarət zəncirini üçkə birdək atlayla. Bugün Xitayğa mən qılbaş əymən dağan bizni. Namı yaqıdan bir gün. Siz bu çıxılsa Xitay Türkistan əmimiznin vətidir. Həmimiz birgə atlayla.